qar qeyd edək ki ilkin nəticələr açıqlanandan sonra Bakı sakinləri küçələrə axışdı və sevincini bayram keçirməklə qeyd elədilər. Biz studiyada müzakirələrimizi politoloq Yegani Haciyeva ilə davam etdiririk. Hoş gördük sizi. Yegani siz xanım təbrik xatirəm, edirəm sizi. Mən də sizi təbrik edirəm, xalqımızı da təbrik edirəm bu çox belədək ən tarixi, ən dinamik seçkilər münasibəti ilə və inşallah da rəsmi elan olunan kimi nəticələrin münasibəti ilə ki biz təxmin edirik amma yenə də rəsmi Bəli. məlumatları gözləyəcəyik. Yegəni xanım, deməli seçki artıq yekunlaşdı və ilkin nəticələr açıqlandı. Və beləliklə deyə bilərik ki təhribatçı qüvvələrin planları da alt üst oldu. Yəni başqa şeylər gözlədirdilər onlar. Bununla bağlı nə düşünürsüz? Ha, öncəliklə onu qeyd etmək lazımdır ki təhribətçilər bir bir neçə istiqamətlə Azərbaycanın məsbub seçkiləri ilə bağlı, növbədən kənar seçkilərlə bağlı planları var idi və planları ölkə daxilindəkindən kənarda həm də bir kənarda planları idi. Onu qeyd etmək lazımdır ki, e, Azərbaycanda növbədənkənarı seçkilər elan olunar olunmaz. Artıq seçki ilə bağlı müəyyəs spesifiklasiyalar başladı. Bir formada binaq haqq təşkilatlar burada iştirak etməyə çalışdı. Ölkə daxilindəki ələnəvi şəbəkələr var ki, o şəbəkələri müəyyən ə, maliyyə axıntıları oldu. Onun əsasında onlar onu da qeyd etmək lazımdır ki, onlar çox böyük sözlər vermişdilər, amma bəli, bəli. ötəsindən gələ bilməyəcəkləri sözlər oldu. Ə, paralel olaraq, məsəl nümunə üçün qeyd edim, bu gün üçün günə arzında mənsi təxribatlar adlandırdığımız guya seçki ilə bağlı neqativ tonlar, qırnaq arası danışusuzluq və s. hər kimin məqamları qabartmağa çalışan ə şəxslərin hamısı ümumilikdə buna qədər artıq özünü Azərbaycan cəmiətində ifadə etmiş şəxslərdir. Mənə çünki dedim ki, bu gün Azərbaycan saytlarından biri məs ğeyd edib ki, bir müşahidəçi məs guya Məntəqə Seçki Komissiyasından müşahidəçini kənara saldırmaq istədilər. Mən xatırladım ki, uzaq çox yox, cəmi bir neçə ay bundan öncə həmin şəxs məs Azərbaycanın Azərbaycan vətəndaşı olduğu halda Ə, ə Qarabağdakı separatçı rejiminin rəhbərlərinə ə, rəğbət kampaniyalarının iştirakçısı idi. Dırnaqarası artaqın müdafiəçiləri qismində çıxış edənlər idi. Yəni çoxlu səbəbdə belə bir təhrifatlar oldu. Amma təhrifatlar onu getdirmək lazımdı ki, xalqın gücü qarşısında xalqın iradəsi, xalqın ə, belədəkdə səbri hətta bunu gedir. Əzmi qarşısında, əzm qarşısında əlbəttə faş oldu. Onda getdirmək lazımdır ki, artıq bizim cəmiyyətdə bax bu kimi məqamlara bir immunitet formalaşıb. Sırbiyə seçkidə də elə-elə bundan qabaqdı. Çünki biz 44 günlük vətən müharibəsində bu təhrifatları o qədər çox gördük ki, ondan sonrakı müddətdə hər strateji hədisələr baş verdiyi vaxtlar istər Laçında nəzarət buraxılış məntəqəsini qoyduğumuz vaxtda istər Xan kəndini azad etdiyimiz vaxtlarda onlar aktiv idilər və cəmiyyətimiz onları tanıyıırdı deyir sözdə. Yəni xanım, artıq deyə bilərik ki, yeni eranın başlanğıcındayıq. Bu era bizə nələri vəd edir? Mən ə, ümumiyyətlə sizin suala cavab verməzdən öncə ə, seçkinin hal-hazırda daxili və xarici aspektlərinin bir neçə cümlə danışmaq istəyirəm. Məsələn, ordakı biz 44 günlük vətən mübarizəsindən sonra öz torpaqlarımızı işğaldan azad etdik. Keçən sentyabrın 19-20-si Xankəndini separatizmindən azad etdik, yəni daha öncə digərlərini ə, sentyabr ayında isə Xankəndini və ətrafını azad etməklə Ə, Azərbaycan konstitusiyasını de facto Azərbaycan ərazilərinin suveren ərazilərinin hamısında bərpa etdik. Hı -hı. Konstitusiyanın şərtləri. Amma dedim ki, bu bu de facto idi. İndi hal-hazırda seçki, məsəl o azad, azad etdiyimiz ərazilərdə seçki keçirməklə de jure Azərbaycan konstitusiyasının şərtlərini orada bərqərar edirik və bu Azərbaycan konstitusiyasının tələb etdiyi məqamdır. Ə, seçkinin daxili və xarici aspektlərini də aşmaq lazımdır. Əvvəlcə seçki ə bildiyiniz kimi demokratik seçkilər dövlət quruculuğunda, cəmiyyət quruculuğunda elidemokratiyanın özünün inkişafında vacib elementdir. Dövlət quruculuğu məsələsində məsələn 44 günlük vətən mübarisindən sonra sentyabr keçənin sentyabr ayından sonra, yəni biz tam miqyasda zəfərimizi qazanandan sonra ən vacib ə, məqam bizə qarşı uzun elədi spekulyasiya aparılan gər işəfaf seçkilərlə bağlı spekulyataydı. Onu da seçki ilə göstərdiyən azından bu ə, belədəkdə növbədən kənar seçkilər elan olunana bu günə qədər Azərbaycan cəmiyyətinin istər ə, sivil cəmiyyət institutları olsun, qeyd etdirdiyimiz, istər media olsun, istər elə əhali onların davranışı ilə ə, az öncə qeyd etdiyim bu immunitetlərin formalaşmasını qeyd etdim. Amma mən regional aspektə qeyd etmək istəyirəm. Məsələ ondadır ki, regional aspektdə bir neçə vacib ə, məqamlar var. Bildiyiniz kimi Cənğibev Qafqaz strategik keçid regionudur və bu strateji keçid regionunda da sülh və stabillik sadəcə Azərbaycanın deyil, həm də bu regionu istifadə edən ümumiyyətlə Avrasiya qitasının, yəni kommunikasiyalar olaraq istifadə edən tərkəssizliyinin vacib elementidir və bu seçkidə bu seçki hansı hərəfədədir? Baxın, məhz ə, ə, Kənar oyunçularının aqressiv diqqətinin Cənubi Qafqaza artdığı bir vaxtda Ermənistanı istifadə etməklə regiona yerləşmək istəyən ə, Fransa və digərləri yəni plusya açıq oynayan oyunçular var, amma açıq oynamayan oyunçular da var. Və bunların fonunda regionda məsələn Azərbaycan xalqı necə ki 44 günlük vətən mübaribəsində öz əskərinin qanı canı bahasına Azərbaycan dövləti regionda sülh əstəbiliyi təmin edib regionu bir sülh üçün platforma yaradan etmişdi. Əni ilə də ə, bu məqamlarda bir-mənalı olaraq ə, ə, davam edirdi. İkinci dövlət quruculuğu dedik, bildiyiniz kimi demokratiya dövlət quruculuğun vacib elementidir. Cəmiyyət quruculuğu haqqında danışırıqsa, cəmiyyət quruculuğu da məsələn bu seçkidə indi hal-hazırda ilkin nəticələr elan edilib və əhali çöldədir. Əli. Doğrudan əhali bayram edir və bu 44 günlük vətən mübarisəsinə baş verənlərin təkrarıdır. Bu həmin dövrdəki mobillikdir. Küçəyə daşınmış və bizdə artıq vərdiş halına almış sevinmək, öz üzlərini büruzə vermək və nəhayət tələb etmək. Çünki bu bir sosial sifarişdir. Bə Küçədə sosial sifarişdə hal-hazırda baş verir. Və bu da cəmiyyət quruculuğudur. Hı. O mobillik 44 günün Vətən Maribəsini, indi cəmiyyətimizin müxtəlif sahələrində olur və seçki ərəfəsi kampaniyalarında da Hı. biz hamımız bunu gördük. Sizin sualınızın cavabı dünya nə dəyişir və Azərbaycanı hansı çağırışlar gözləyir? Ona qeyd etdim ki, ümumiyyətlə bəşəriyyət böyük dəyişikliklərin, inqilabı dəyişikliklərin ərəfəsindədir. Məsələ ondadı ki, ə El, biz elə bir dövrəyə qədəm qoymuşuq ki, nümunəçi bir neçə məqam deyəcəm. Ə təsəvvür edin ki, elektrik enerjisinin Wi-Fi sistemi ilə naqəsiz ötürülmə erasının ərəfəsindəyik. Süni intellekt insan şuuruna təmasə başlayıb. Süni intellekt insanın hiss etdiyi, yəni qısqancılıq hissini hiss edəcəkədər təkmilləşib. Bəli. Belə bir dövrdə dünya 4-cü sənaye inqilabının Bəli, yaşamaqdadır. Və bundan sonraki məsələ təkcə ə region çindəl qlobal səviyyədə risklər çağırışlar formalaşdırır. Hı -hı. Siz diqqət edirsinizsə, təkcə Azərbaycan deyil, çox səviyyədə ölkələrindən seçkilərə gedən, dünyanın bütün mərhəl, digər coğrafiyalarında seçkilərə gedən növbədən kənar və ya hətta planlı nə qədər ölkələr var? Buların hamısı bu dəyişikliklər ərəfəsi çevik addımlar üçün Hı -hı. xalqdan mandat alaraq, xalqdan güvən alaraq, güc alaraq bu proseslərə start verməkdir. Və Azərbaycan da ə məsbu seçkilərdən cəmiyyət olaraq, ə, dövlət olaraq, hökumət olaraq daha güclü çıxacaq və ə, bu çağırışlara cəmiyyət olaraq hər birlikdə dövlətimizi haqq etdiyimiz yerlərə aparacağıq. Yəgani xanım, siz də müşahidə etdiniz yəqin ki, ə, seçici coşqusu ilə keçdi bu seçkilər. Ümumiyyətlə ə, bax bu izdihamın əsas səbəbləri nə idi? Yəni bunu gözləyirdinizmi bu izdihamı siz? Hə, öncəliklə onu gə dedim ki, biz ən yeni tarixinin ən dinamik seçkisini yaşadıq bu gün bura qədər isə mən qeyd edim, ki, e, kiçik bir informasiya nə verim. Məsələ ondadı ki, biz qadınlar təşəbbüsləri çərçivəsində seçkidə qadınların aktivliyinin, cəmiyyət proseslərində qadınların aktivliyinin artırılması ilə bağlı biz ə, son, yəni növbədən kənar prezensiyalar elan olunar olmaz bir təşəbbüs irəli sürdük. Onda qeyd etdim ki, bizim təşəbbüsümüz dövlət ə, orqanları tərəfindən məsələn ə ailə və şar və qadın komitəsi həmçinin mərkəzi seçki komissiyası tərəfindən müəyyən bir təbqi gördü və biz onlar bizim səsimizə səs verdilər və Azərbaycan ərazisində qadınların seçki ərəfəsi maariflənməsi, seçki ə, Hı -hı. proseslərində iştirak etməyə bağlı maariflənməsi, seçkiyə cəlb olunması, seçkidə iştirak olunması layihə istiqamətli layihələr həyata keçirdik və sizin sualınızın cavabı budur ki, mən ümumiyyətlə 44 günlük vətən müharibəsindən sonra cəmiyyətimizin proseslərə daha təşəbbüskâr olmasını fikirləşirdim. Amma bu aradan bax ay yarım ərzində regionlar, yəni biz ümumilikdə 60 şəhər, qəsəbə, Bakı şəhərinin özü, universitetlər olsun və s. Hı -hı. yəni 60 ə, ə, ərazidə bizim keçirdiyimiz bu bərabərlik şefnəmə koalisiyanın aktivləri çərçivəsində xanımların, gənclərin prosesə necə coşğunla getməsini gördük. Və mən sizə bir şey deyim, məsələ ondadır ki, uzun müddətdir Azərbaycanı həmişə seçki və aktivlik məsələsini irad bildirirdilər. Hı -hı. Bu seçki göz önündədir ki, mən taylar açılar açılmaz artıq orada növbələr, növbələr yaranır. Yəni siz belə bir şey yəqin ki, xatırlamırsınız. Hı -hı. Yəni mən də xatırlamıram belə bir şey. Bu təxminən Türkiyədəki seçkilərə oxşur bayramla. Yəni ə, ə, səs verməyə gələn vətəndaş oynayaraq ə, səs verməyə gəlir və bu birbaşa da seçkinin bir bayram olması havası nədir? Bunun səbəbi nədir? Sualınıza cavab versiniz. Az öncə də qeyd etdiyim kimi 44 günlük vətən mübarizəsindən sonra həmin günlərin Azərbaycan xalqına, yaşadığımız cəmiyyətimizə yaşadan şəxsin qarşısında belə deyək Azərbaycan cəmiyyətinin bir vəfa borcu gələcəyə onunla davam etmək və hər kimi təşəbbüslərdə. Əslində bu mövzuları indi toxunmaq doğru deyil ona görə ki rəsmi yelan olsun. Bax mərak ki bizim ilk Həmçin, var. Var, Eqzitbol, bəli, ilkin versiyalarımız var, həmçinin məlumatlarımız var, nəticələrimiz var belə fərq tədricən. Bəli, bir mənalı. Nəticələr. Təbriklər Hı -hı. artıq yavaş-yavaş başlamağa gəlir Hı -hı. çünki bildiyiniz kimi S&P qiymətləndirməsi indeksində artıq 30% keçəndən sonra aydın olur ki Hı -hı. nə nə yerdədir və o indekslərdə artıq ə favorit namizədəng xeyri nədir və biz bunu belə amma rəsmiləşdir olunmayıb də ə, bu vaxt danışmayaq. Ə, amma onu qeyd etmək lazımdır ki, cəmiyyətin bir vəfa borcu vardı və Cəmiyat o vəfa borcunu yerinə yetirməkdədi. Və baxın, şəhid valideynləri gəlir, bu günki seçkidə ə, belə də ki, ruh yüksəkliyi ilə çox insanları görür və ə bir şahid övladlarımızın qanın halaldır sözünü ifadə edir. Də yəni mən bu növbə görüntüləri gördüm, düzündə isə mən çox təsirləndirdim və ə, ümumiyyətlə Azərbaycan xalqının necə böyük, necə cəfə keşyəni baxmayaraq öz övladını etirib, amma yenə yəni də seçkidə aktivliyə sevinən ana. Hı -hı. Çünki bu ə, onun övladının canını fəda etdiyi dəyərlərin uğrunda ə, ə, vətəndaşların diqqətidir. Bir sözlə biz bu seçkidən daha ciddi daha güclü, daha monolit. Yəni, ə, baxın, biz bu seçki istər akademik sfera olsun, istər gənclər sahəsi olsun, istər qadınlar sahəsi olsun, istər digər sahələr olsun, onların hamısının bir-biri ilə bir-birləri ilə təşəbbüsləri əsasında həyata keçirilən layihələrlə xarakterik oldu. Və bu ə, artıq bundan sonra üzərində daha başqa işlər görəcək bir yol xəritəsidir. Mm -hmm. Bu cəmiyyət dövlət və hökumət beləlik de, tandem deyil, çünki burada üç tərəf var artıq. Və bu monolitliyin bürozə verdi. Onu da qeyd etmək lazımdır ki, çox az xalqlarda, belə bir çox az dövlətlərdə belə bir monolitik mövcuddur. Ki, Yanar xanım, zəfər seçkisi Azərbaycanın hansı yeni addımlar atmağa əsas verdi? Əvvəlcə onu qeyd edərək ə yəni bundan öncəki MKD-yə bağlımamışdan da paxtanışdığımız məqamlar üzərindən yeni sinononu əlavə etməli ki, regionda təhlükəsizliklə bağlı Azərbaycanın söz sahibi olmasını, Hı -hı. regionda kənar güvərlərin bu qədər aqressiv diqqətini Azərbaycanı narahat etmədiyini, a, bunun əvəzinə biz xalqdan alınan mandatın əsasında regionda sülh və stabilliyin, yəni bizim sərhədlərimiz boyu sülh və stabilliyin təmin olunmasında a, qeyd etmimizi ifadə edir bu seçki. Hı hı. Bu əslında bu proseslərin, yəni baxın, seçkilə bağlı Azərbaycan prezidenti əsasından Azərbaycan mediasına verdiyi müsahibələrində seçkin səbəbləri, ondan sonrakı nəticələrlə bağlı fikirlərini bildirdi və onlardan yola çıxaraq qeyd etmək lazımdır ki, bu seçki Azərbaycan cəmiyyətini daxili birləşdirmə belə də ki, hal-hazırkı dövrdə müxtəlif vasitələrlə istər bu texnologiya alətləri olsun, istər təxribatlar yolu olsun, cəmiyyətlərin parçalanmasına yönəlik bu qədər Azərbaycanla yönəlik Axammaliyevin fonda ssenarilərin fonunda Azərbaycan cəmiyyəti bu nöqtəsindən gəldi və cəmiyyətin necə monolit olması strateji gündə dövlətçilik təfəkküründən çıxış edərək həmişə dövlətin yanında olacağı ilə bağlı iradəsini ortaya qoydu. Parallel olaraq seçkinin azad və şəffaf keçilməsi Azərbaycanın dünyada nüfuzunu bir azə yüksəkliyə qaldırdı. Çünki anəsından biz beynəhaq müşahidəçi qrupları, burada bir hər şeydici məsidirəm. Mm -hmm. Məsələn, ondadakı ən yeni tarixdə beynəhaq müşahidəçi qruplara bir də siyasi qruplar əlavə olunub. Məsələn, ondadakı biri var siyasi ə, seçkilərin müşahidəçiliyinin institusional həyata keçirən təşkilatlar, məsələn, ATƏT-in demokratik təşkilatlar və İnsan Haqqları Bürosu ki onlar seçkinin müşahidəsini institusional həyata keçirirlər. Bir də var məsələn, Aşbadan və ya Avropa Parlamentinə olan siyasi qruplar. Adı üstündədədir. Siyasi sifarişlərin əsasında, kənar sifarişlərin əsasında rəylər verə biləcək qruplar və sərveylər axır. Bu təkcə ümumiyyətlə bizim regiona bağlı deyil, bütün dünyada belə bir tendensiya var. Seçki monitorinqinə zəhmət çəkəcək institusional məşqil olan təhsilatlar məşqil olacaq. Daxil fikuulyasiyalar bu mövzuda artıq hamını dünyada bezdirib o mövzuda. Və ə, dediyim kimi daxili güclənməmizdən kənarda, regionda nüfuzumuzun artmasına kənarda, beynəhaq səviyyədə seçgini beynəhaq standartlara görə baxın, yəni tam ciddi olaraq indi yəni bilirəm bu fikirlər bəzi ə, fərqli ə, şərh olunacaq amma danışaq. Səhər Amerika Birləşmiş Ştatlarının bundan öncəki prezident seçkiləri yaddınızdadı? Ordunun ə, silahlarının altında prezidenti qoruya-qoruya Kapitoliyağa götürdülər. Yəni ə, ola bilər dünya belədəkdə kampaniyalar Azərbaycanı qarşı aparmış ola bilərlər, amma reallıq ondan ibarətdir ki, Azərbaycanda seçkilər Amerika Birləşmiş Ştatlarından daha şəffaf, daha demokratik keçir. Yəni bir çox aspektlərdə biz dövlətimizi daha ə yüksək mərhələyə cəmiyyət olaraq daha yüksək mərhələyə götürülürük və bu az öncə qeyd etdiyimiz bu qlobal dəyişikliklərin fonunda bizim də kardinal dəyişikliklərin ərafəsində olmasını göstərir. Təşəkkür edirəm. Məhsul təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun.